Nəsfəy dostlar, bu günkü mövzumuz 3-cü sinifin 7-ci bölməsi. Clothes and colors. Paltar və rənglər. 1-ci dərsin mövzusu My clothes. Mənim paltarım. Dostlar, biz 2-ci sinifdə e-piarov birləşməsi öyrənmişdik. Biz dedik ki, şalvar, çorab, əlcək, ayaqqabı və çəkmələr, şortik. Bunların qarşısında e-piarov sözü işlənir. Gəlin baxaq a pair of socks, a pair of trousers, a pair of shoes, a pair of trainers, a pair of mittens, a pair of pyjamas, a pair of shorts. Və dostlar, bunlar cütlük təşkil edənlər idi və bir cütü idi. Yerdə qalanlara isə baxaq. Məsələn, skirt. Gəlin rəngləri ilə deyək. Orange skirt. Pink dress. Dark blue coat. Grey blouse. E, Demali dostlar. E, z ikinci... tapşırığa baxırıq, amma ikinci tapşırığa baxmadan öncə gəlin sizinlə belə bir oyun keçirək. 1-ci şəkildəki paltarlardan hansı qıza aiddir, hansı oğlana aiddir? Gəlin seçək. Məsələn, qıza aid olanları seçirik. socks, skirt, dress, shoes. Bunlar qıza aidd, yerdə qalanlar isə oğlana aiddir. Və keçək ikinci tapşırığa. Dostlar, ikinci tapşırıqda şəkillərə baxırıq. Şəkillə əsasən hansı cümlənin doğru, hansı cümlənin yanlış olduğunu bildirirsiniz. Doğru olanlara true, T h hərfi, yanlış olanlara false, F hərfi yazırsınız. Məsələn, baxaq. The basket is red. Səbət qırmızıdır. True. The blouse is black. Kofta qaradır. Baxaq, xeyr, false. The trousers are yellow. Baxaq. Browndur, dostlar. Yanlış. The pajamas are violet. Yes, true. The dress is orange. Yes. The skirt is brown. No, false. The socks are yellow. Doğrudur, dostlar. Və 3-cü tapşırığa keçirik. 3-cü tapşırıqda yenə həmin şəkllə baxırıq, yəni 1-ci şəkllə baxırıq daha doğrusu, çalışma 1-dəki şəkllə və cavab veririk. What color is the skirt? The skirt is brown. Və yaxud da dostlar, o qəhvəyi də deyə bilərsiniz. Daha çox narıncı tonlara da çalır. Siz narıncı da deyə bilərsiniz. Is orange. What color is the dress? The dress is pink. What color are the socks? The socks are yellow. What color are the shoes? Shoes are brown and red. Və növbəti səhifəyə keçirik, dostlar. What color is the sun? Günəş nə rəngdədir? The sun is yellow. What color is the grass? Ot nə rəngdədir? The grass is green. What color is the sky? Səma nə rəngdədir? The sky is blue. What color are the clouds? The clouds are white. What color is a rainbow? Göy qurşağı nə rəngdədir? The rainbow is colorful. Rənglidir. Dostlar, burada bir mahnımız var. Rainbow mahnımız. Yaxşı olar ki, dostlarınızla birgə həmin mahnını öyrənəsiniz. Və 6-cı tapşırıqda N və K hərfin birləşməsinin "nk" səslənməsi var. Məsələn, pink çəhrayı drink içki, monkey meymun və növbəti səhifəyə baxırıq dostlar. Weather and clothes. Hava və paltar. Baxaq. Hot isti. Baxaq, isti. Seçdik. Sunny günəşli, cold soyuq, rainy yağışlı. Gəlin dialoqu oxuyaq, tərcümə eləyək. Hello Peter, hello Jane. Salam Peter. Salam Jane. Is it cold today? Bu gün hava soyuqdur? Yes, it is. Bəli. Peach, have you got a scarf? Peach, sənin şalın var? Yes, I have. Bəli, var. And have you got meters? Və sənin əlcəklərin var? No, I haven't. And what have you got for cold weather? Yox, yoxumdur. Bəs sənin soyuq hava üçün nəyin var? I have got a coat, a jacket, a scarf and trousers. Mənim paltom, jaketim, şalfım və şalvarım var. Great, nə yaxşı. Exercise number 3. Çalışma 3-ə baxaq dostlar. Helenin və Annin nələri var? Gəlin deyək, günəşli hava üçün Helen də və Andə olan paltarları sadalayaq. Gəlin işarəliyək və işarələrlə göstərək. Helen has got an umbrella. Helen has got shorts. Helen has got shoes. Ann has got a hat. Ann has got a t-shirt. Ann has got a skirt and has got shoes. Və növbəti səhifəyə keçirik, dostlar. Növbəti səhifədə yenə paltarlarımızı gəlin adlandıraq. Adlandırmaqla yanaşı, hansı isti hava üçün, hansı soyuq hava üçün nəzərdə tutulub, onları seçək. Gəlin isti hava üçün olanları seçək. Məsələn, hat, şlapka, skirt, etək, short, şortik, dress, don və t-shirt. T-shirt futbolka deməkdir, qısa qol tenniska kimi də istifadə olunur. Və gəlin soyuq hava üçün olanları nəzərdə tutaq. Soyuq hava üçün olanlar: cap, shoes, coat, coat, sneakers. Yenə rain coat, jeans, scarf, socks, mittens. Bunlar isə soyuq hava üçün nəzərdə tutulmuşdur və sonuncu tapşırığa baxaq dostlar 5 üniforma vardır, yəni geyim forması vardır. Gəlin baxaq, hansı, hansına aiddir. Məsələn, birincini kitab özü yazmışdır. It is a doctor's uniform. It is a school uniform. It is a sportsman uniform.